Mən də qocalacam fani dünyada Allaha qoyacaqlar sözümü bir gün Əlimdə ya bir əsa girəllənəcəm Fələk bükəcəkdir dizimi bir gün Onda qalacaqdı Sözüm ağızda, kara gəlməyəcək qələm kağızda Məndən bezəcəkdi oğulda qızda Çəkən olmayacaq nazımı bir gün Ay usta gör nələr çəkəcək başım Güyərməz torpağım, güyərməz daşım Huşum yandaşım Tamam içəcəkdi huşum yandaşım Salı bitirəcəm özümü bir gün Canavam Həyatı dərindən ay rəsul duymaqdan ötürü Min oddan, alovdan keçəsən gərək Enişli yoxuşlu bu yollarda sən Yaxşını Yamandan seçəsən gərək Sevinç də, kədər də səbəbsiz deyil Ay tənzim Meyçsiz məclis də bir məclis deyil Gənclik illərində Ay rəsul, şərab pis deyil Çayı qocalanda çəsən gərək Dur alıb Hamını dəyişir zaman Yalvarma loğmana üzüləndə can Doyub doymasa da gözün dünyadan Vaxtın tamam oldu Köçəsən gərək Öz ağlını dərrakəni hər şeydən qiymətli tut Zərzibadan mal dövlətdən üstün bil ziynətli tut Mən demirəm var dövləti yapışma əldən bıraq Deyirəm ki tutmursansa insaflı mürvətli tut Taksırı yox, günahı yox Vaxtında, zamanında Elədiyin əməllərdir dostunla, düşmanınla Kileylənmə hörmətim yox onun bunun yanında Hörmət görmək istəyirsən, özünü hörmətli tut Ay Teyyub sən şagirdsən, dünya sənə ustadır Görmək azdır, duymaq gərək bu həyat nə həyatdır Allah verən can şirindi, ay rəsul, ay tənzin, ay usta Allah verən can şirindi, amma ki amanatdı Atan anam verən adı, canından qiymətli tut Əzinəm sər yaylıq, ortası zər yaylıq Sizə mənim bir cəyarzum var, həmişə belə gözəl günlərdə Bir də möhkəm can sağlıq, can sağlıq Heç kim dərman almasın, hamıya can sağlığı, can sağlığı